Hikmetleri, bura gelen güzel balalar, size bakıp fəxr edirdim. Yüreğimi deyirdim ilahi, benim halkımın ne güzel hikmetleri var. Terbiyeli, medeni, analara eşk olsun, nece güzel uşaqlar terbiyeliyim. Benim azizlerim, sizinle doğrudan fəxr edilmeye değer. Ben 71 yaşında ana, bugün könüllü ümit sığınacak evinin nənəsiyəm. Dərs vaxtı müəllimləriyəm. Həmi ilm öyrədirəm. Həmi də nənə kimi sevgi göstərirəm. Sığar göstərirəm. Bağrıma basıram. Uşaqların arzusunu istəyini yerinə yetirirəm. Və ilahiyə əlimi qaldırıb deyirəm. İlahi, şükür. Şükür ki, mən bu günləri görürəm. Ümit sığınacaq evində işləyən, zəhmət çəkən xanımlara qarşısında baş əyib deyirəm, mən cəmi az işləyirəm, amma görün xanımlar cavanlığından tutmuş orada uşaqlara xidmət edir, sevir o uşaqları. Onlar çox yumuşaqlar, uşaqların xarakterinə baxmayaraq hamını sığallayır, öpür, könlün alır. Ancaq orada bir müəllimə var, Ofeliya müəllimə. Ay aman, nə zalim qadındır o. Amma inanın uşaqlar, burada müəllimə məndən razılaşanlar. Uşaqların psixoloji durumuna baxıram, xarakteri xüsusiyyətini araşdırıram. Elə uşaqlarla var ki, pedagoga mənə kömək edir. Elə uşaqlar var, yin mənə kömək edir, öyrəndiyimiz. Və mən bugün bu işi təşkil edəyəm. Mənə bu sevgini bu yaşda bəxş edən, bu gözəl balaları, bu gözəl insanları, bugün mən hamısı bura gələn müəllimlər bağrıma basıb öpmüşəm və bir də nəyə fəxr edəmişəm, gözlərim dolur. Onlar gəliblər mənim stoluma, yaxınlaşıb mənlə, hörmətlə görüşüblər. O sevgini mən bir daha duydum və baş əyirəm onların qarşısına, sizin qarşısına. Hamınızı bağrıma basıb öpürəm. Mənim əzizlərim, gözəl vətənimizin, gözəl evladları, hamınızı bağrıma basıb öpürəm. Çox sağ olun, təşəkkür edirəm. Çox danışdığıma görə də üzr istəyirəm. Bağışlayın məni. Buyurun. Hörmətli konsert iştirakçılar, hörmətli xeyriyyəçi insanlar, sizə təşəkkür edirəm bizim bu gözəl konsertimizə gəldiyiniz üçün. Mən bizi əyləndirəm burada. Konsertin təşkilatçısı birincisi Oksana xanım və onun dəvətini qəbul edib gələn bütün insanlara təşəkkür edirəm. Ümid yeri uşaq sığınacağının uşaqları və müəllim heyəti adına. Mən Müsahilə xanıma təşəkkürümü bildirəm. İki gündə əziyyət çəkir. Uşaqların rəqs elədiyi paltarları özü tikir. O gözünün nurunu töküb ona tikir. Ona təşəkkürümü bildirəm. Çox sağ olun Müsahilə xanım. Və Sevil xanıma Əsmər xanım birinci sözü hamınızı salamlayıram. Bu yağışlı gündə, vallahi evində necə çıxmaq istəməzdi, amma çıxmışsınız, o yağışlı havada gəlmişsiniz və öz o vaxtınızı, səmərənizi istifadə eləmişsiniz. Sizə buna görə təşəkkür edirik. Alqışlar olsun hamınıza. Təşəkkürlər, sağ olun, var olasınız. Mən də hamını salamlayıram, deyilənlərə, qoşulara. Gələn ayaqlarınız var olsun deyirəm. Çox sağ olun ki, bizim uşaqlara dəstək oldunuz. Oksana xanım, sizə də minnətdaram bu təşkilatçılığa görə. Çox sağ olun, Allah sizi var eləsin, var olasın. Təşəkkür edirəm. Bax, indi sizdən gürültülü bir alqış istəyəcəm. Bizim bax bu analarımız üçün. Bizlər sizin qarşınıza baş əyirik. Allah sizlərə can sağlığı versin. Bizim başımızda sizlər əski olmayasınız. Və təbii ki, bax elə indi uzun dərə rəqs gəlir. Amin.
böyle tedbirler bizim devletimizde bu stabillik dövründe çok lazımdır ve çok ihtiyacımız var. Bu işte ancak jurnalistler değil, hem de iş adamları davet olunmalıdır, sahipkarlar davet olunmalıdır ve onların dikkatine cəlb eləmək lazımdır ki, bu insanlar yetişmişsin ve layıklı vatandaşın. Sabah bu potensial cinayetkardansa potensial vatandaş yetiştirsek daha bizim dövlətimiz yaxşı. Mən elə fikirləşirəm ki, hətta bir təklifim var ki, internetdən çıxan oğlan uşaqlarına konkursuz ali hərbi məktəblərə qəbul olsun. Orada ali hərbi məktəblərdə bu dünya praktikasında var ki, ali hərbi məktəblərdə rüşvətxorluq, korrupsiyanı yerləşdirməkdən ötürü eminlə sahibsiz və yaxud da valideyni tərk etmiş insanlar daha çox döyüşkən qabiliyyətli olur və daha çox necə ki o əlaqələri az olduğuna görə daha çox bu irəliləyişə, nəticəyə nail olurlar. Ondan sonra qız uşaqlarını əsasən dünya təcrübəsində var bu qız uşaqlarını dərzi məktəblərində, fabriklərə işə düzəltmək, digər tərəfdə rəssamlığa cəlb eləmək, incəsənətə cəlb eləmək, incəsənət üstündə onlara müəyyən üstünlüklər vermək lazımdır ki, bunlar istifadə eləsin öz potensialları. Bunlara dövlət dəstək durur, bizim birinci xanımız dəstək durur. Gərək hər bir vətəndaş öz növbəsində dəstək düşsün, Milli Məclis dəstək düşsün, vətəndaş sahibkar dəstək düşsün ki, bunlar gələcəkdə potensial vətəndaş kimi vətənə xidmət eləsinlər. Bunlar heç bir yoxluq hiss eləməsinlər. Çünki azad dövlətdə, azad respublikada yaşayırıq və dünyada analığı olmayan rəhbərimiz var, analığı olmayan dövlətimiz var. Bu analığı olmayan dövlətin analığı olmayan qərarları var. Məsələn, mən də təsəvvür elə bilirəm ki, dünyanın hər hansı bir ölkəsində yetim uşaqlara və ya da məktəbdən bir məktəb bitirmiş uşaqlara ev tikilsin. Məsələn, Mehriban xanım onlara yeni evlər tikir və onları evləndirməyə, onların şənliklərini təşkil eləməyə stimullar verir və o həmin evlərdə indi artıq bir neçəsi evlənib, həmin ailə qurub uşaqları var, indi gələcəkdə yeni binalar tikilir. Bu dünyada analıq olmayan bir tədbirlərdir. Allah dövlətimizi stabil eləsin. Dövlət başçımızı daha uca eləsin, daha hörmətli eləsin. Onun daxili problemə vaxt ayırmağa vaxtı az olsa da biz özümüz ona kömək eləməli ki, hey, daxildə problem olmasın ki, bu xaricdə xarici siyasətin süper aparır. Mən xarici siyasətin dəstəkləyirəm və həmişə izləyirəm ki, dünyada nüfuzlu lideri olmaq, bir dövlət, nüfuzlu bir lideri olan bir vətəndaş, xoşbaxt vətəndaşdır. Mən bunu belə qəbul edirəm. Sizə də təşəkkür edirəm ki, bu tədbiri təşkil elədiniz, çəkdiniz, zəhmət çəkdiniz. Allah sizlərə can sağlığınızı işıqlandırın ki, bu dünyada, bu respublikada bu təbliğ olunsun və bu sahibsiz insanlara, insanlar sahib çıxırlar. Təşəkkür edirəm. Xeyriyyə konsertidir. Bizim uşaqlarımız burada çıxış elədilər. Mən buranın müəllimiyəm. Uşaqların nənələriyəm dərsdən sonra. Amma dərs vaxtı müəllimləriyəm. Mənim uşaqlarım var ki, 7-də oxuyur, 8-də oxuyur, 5-də oxuyur, 4-də oxuyur. O uşaqlarla məşğul oluram dərsdən sonra. Ancaq ən uğurumu Allaha şükür eləyib deyirəm, ilahi, məktəbə getməyən uşaqlar olub, yaşı ötür. Hətta o uşaqlarla mən ayrıca şəxsən məşğul olmuşam. Təhsil Nazirliyinə məktub yazılıb, onlardan razılıq almışıq, imtihan təşkil eləyiblər. Bizim uşaqlarımız imtihan verir. Elə uşağım var, heç məktəbə oxumadan 5-ci sinifdə oturub. Elə uşağım var, heç məktəbə getməyib, hazırladığıma görə 4-də, 3-də oturublar. Bu il isə bir uşağım heç məktəbə getmədən müəyyən çətinliklərlə olduğuma görə oxuya bilməyib. O uşağa hazırladım 4 illik proqramı 2 ildə. Uşaq imtihan verdi, bu saat məktəbdə oxuyur, 5-ci sinifdə. İnanın, çox gözəl oxuyur. Mən o uşaqla fəxr edirəm. Mənim 71 yaşım var. 57 məktəbdə, 7 sali məktəbdə şəhərdə işləmişəm. Orada uğurlarım böyük olub. Təhsil Nazirliyinə yoxlayıcı komissiya olmuşam. Çox-çox uğurlarım olub. Amma mən o uğurların üstündən xəç çəkirəm. Bugün 4 ildə ümid sığınacaq evinə gəlib, o uşaqlara nənəli eləyirəm, elim öylədirəm. Bax, bunu mənə Allah yazsın.
Mən buna fəxr edirəm. İnşallah gələcəkdə sizin tərbiyə verdiniz uşaqlar da Allahın köməkli sizə fəxr edəcək ki, belə bir müəlliməsi, belə bir tərbiyəçisi olun. İnşallah. İndi mən sizə bir də söz deyim ki, o uşaqlara elimdən başqa ana qayğısı, nənə qayğısı, baba qayğısı lazımdır. Mən bir müəllimə kimi bunu hiss elədim və o uşaqlara o məhəbbəti göstərdim. İndi o uşaq, mən orada qalıram hələlik, amma o uşaqlar gəlib mənlə görüşüb pastelə gedəndə, yerinə girəndə və onlar məni bağrına basıb öpəndə, orada bir babacı oğlan var, ona nənə məhəbbəti, ana məhəbbəti lazımdır. Mən ona öz otağımda yemək saat qoyuram ayrıda, gəlir ki, məlimə, nəyim var yeməyə? Axşam saat 9-dir. Deyirəm, bilmirəm, bir şey olsa sən də yersən, mən də yerəm. Sizdə ana qayğısı gördünüz. Bəli, açır daxılı, deyir, oy müəllimə, gör nə var burada. Ona bilirdim, nəyi sevir, onları qoyuram. Götürür və onu yeyir və mənə də gətirir, parasını verir. Mən də o uşaq sevinsin, yəni o paraya şərik oluram. Ki, bilsin ki, o şey, bağrıma basıram onları ki, mən... Bircə dənə arzum var ki, indi mən gedəcəm, yaşlaşmışam, 71 yaşım var, məni əvəz edən nənə müəllimə olsun orada, o uşaqlara o qayğını göstərsin. Bir arzum da var, qoy Azərbaycan xalqı eşitsin, illər aylar keçsin, ümid sığınacaq evlərim uzaya çevrilsin. Heç bir ana, heç bir ata evladını atmasın. Evladını atmaq çox günahdır. Mən burada görürəm ki, o uşaqlar mənə sığınır, üzünü mənə sürtür, gəlir yanıma qısılır, onlar sevgi istəyir. Amma neyim ki, o ana sevgini verə bilmirəm. O sevginin həsrəti ilə mənə yanaşır, amma mən o sevgini verə bilmirəm. Ancaq o sığalı çəkirəm, öpürəm, bağrıma basıram. Bilirəm ana sevgisini əl eləyə bilmərəm. Bu mümkün deyil. Onun üçün xalqımıza deyirəm, ay cavan oğlanlar, cavan qızlar, addımınızı elə atın ki, arxada ağlar gözyaşı qoymayın, o çox pis şeydir. Onu mən burada, ümid sığınacaq evində görmüşəm. Dünyanı 70% gəzmişəm, özüm ümidin pensiyasını alıram. Heç nəyə ehtiyacım yoxdur. Bu saat ehtiyacım ağlar gözlərin, axan yaşını silə bilir. Allah bunu mənə güc versin. Allah sizlərə ömür versin, olsun ömür can sağlığı. İnşallah, amin. Mən əvvələ sizə təşəkkür edirəm bu, bizim bu gecəmizi işıqlandırdığınız üçün. Mən ilk öncə əvvəl Ümid Yeri Uşaq Sığınacağı haqqında qısaca məlumat vermək istəyirəm. Ümid Yeri Uşaq Sığınacağı 1971-ci ildən fəaliyyətdədir və bu fəaliyyəti dövründə 6000-dən çox uşağı küçə həyatından uzaqlaşdırıb, onu xalqımıza, vətənimizə, dövlətimizə uyğun bir vətəndaşını yetirmişik. Bizim orada böyüyən uşaqların səsi neftdə işləyən, sonra hərbidə işləyən, sonra Türkiyədə Azərbaycanın qədim rəqslərinin akademiyasını açıb bizim qızımız, Türkiyədə nifsal fəaliyyətləri bir çox idarə və müəssisələrdə çalışırlar və Azərbaycan xalqının layiqli bir vətəndaşdırlar. Və mən ilk qaranquş kimi Ümid Yeri Uşaq Sığınacağının sosial işçisiyəm. Artıq 20 ilə yaxındır mən orada fəaliyyət göstərirəm və hər gün o qapını döymədən elə bilirəm ki, ömrümdən bir vərəq düşür. Əgər onu döyməsəm, elə bilirəm ki, ömrüm heç getmir. Və biz həmişə bir böyük tədbirlər keçiririk. Ancaq bugünkü kimi bu yazın bu gözəl vaxtında, bu yağışlı havada keçirilən bu gecəyə görə hamıya təşəkkür edirik ki, öz vaxtlarını bizə sərf elədilər, gəldilər və bu tədbirin təşkilatçısı Aksana xanımdır, bizə dəstək olub. Mən buradan Azərbaycan xalqıma təşəkkürlərimi bildirirəm ki, bizə belə dəstək olurlar və mən buradan bütün hamıya səslənirəm ki, gələn konsertlərimizə bizə daha çox dəstək olsunlar və səsimizi eşitsinlər, müğənnilərimiz, bizə gəlib dinləyən insanları hamımdan dəstək gözləyirəm. Çünki bu uşaq ümid evinin dəstəyə, köməyə ehtiyacı var. Yəni, biz də orada hamımız canla başla iştirak edirik və mən fəxr edirəm ki, nə isə uşaq evində köməyim deyirsə, uşaqları sevindirə bilirəmsə, nə xoş mənə. Gələn konsertdə görüşənə qədər
hamıya uğurlar, size de uğurlar. Teşekkür ki siz de geldiniz, bize burada destek oldunuz, sevindirdiniz. Çok sağ olun. Çok sağ olun. Biz bugün çok sevinirik ki, hakikaten Ümit Uşaq Evinin tədbirindeyiz. Ümit Televiziyasına da öz teşekkürümü, minnettarımı bildirirəm ki, her zaman biz, ben özüm de Ümit TV'de işlemişim. Yani Ümit TV'nin kolektivine teşekkürümü bildirirəm ki, her zaman böyle xeyriyyə tədbirlərində biz bir yerde olmuşuq. Yani ki, bir daha çok sağ olun ki, geldiğinize göre ve bu uşaqları da mən uzun ömür can sağlığı arzulayıram. Ümit Uşaq Evinə, rəhbərliyinə, bütün kolektivinə ve başta Aksana Hanım təşkil elədiyi bu tədbirə görə. Təbii ki, çok güzel bir tədbir keçdi. Can sağlığı uzun ömür arzu edirəm. Bütün əziyyət çəkənlərə, gələnlərə bir aparıcı olarak həqiqətən də çok güzel, gurur duyucu bir his keçirdim. Ve size dərin təşəkkürümü bildirirəm ki, bax belə güzel lentə alırsınız. Bir sözün Aksana, əziyyəti olan her bir kəsə dərin minnətdarımı bildirirəm. Uğurlarınız daim bol olsun. Arzu edirəm ki, Ümit Uşaq Evində konsertlerimiz olsun, ama iller keçsin, orada muzey yaradılsın. Heç bir uşaq valideynsiz olmasın. Bunu arzu edirəm ve her birinize teşekkürümü bildirirəm. Gələn görüşlərə qədər deyirəm. Bax, Anar Bey'in simasında olsunlar, destek olsunlar bize ve Zeyn Bey bizi, hem meşe bütün tedbirlerde bize destek olur. Zeyn Bey, buyurun. Teşekkür ederim. Ben de Allah xalqımızı qorusun deyirəm. Bütün əmək olan insanları Allah qorusun. Hər zaman biz bu uşaqların yanında olaq. Bu uşaqlar bizim yanımızda olsunlar. Allah bunların hər zaman bəxtini gözəl eləsin deyirəm. Nə deyək? Allah xalqımızı qorusun.